Borcu olan abonentlərin elektrik enerjisi təchizatı noyabrın 27-sində dayandırılacaq. Proses qanunvericiliyə uyğun qeyd şərtsiz və fərdi qaydada həyata keçiriləcək. Azərişıq Aşıq Səhmda Cəmiyyətinin Enerji Satışı Departamenti direktorunun birinci müavini Vüqar Nəbibəyli bildirdi ki, debitur borcu olan abonentlərə 4 gün ərzində borclarını ödəmək üçün vaxt verilib. Debitur borcu olan bütün istehlakçılarımıza şamil olunur. Debitur borcun konkret olaraq hər hansı bir məbləğ müəyyənləşməyib, Nazirşıq Səhmdar Cəmiyyətinin xidməti ərazilərində olan bütün müəssisə və təşkilatlara şamil olunacaq. Vüqar Nəbibəyli deyir ki, borcunu qeyd olunan müddətdə ödəməyən abonentlərə hər hansı güzəşt edilməyəcək. Elektrik enerjisinin istifadəyə görə müvafiq qanunvericiliyə əsasən hər hansı bir güzəş qrupu yoxdur. Bütün istehlakçılarımıza şəmil olunur. Bəli, debitur borcu yaranmış bütün Azərbaycan Respublikasının, yəni Azərişıq Səhmdar Cəmiyyətinin xidmət göstərdiyi bütün ərazilərdə həmin bu tədbirlərin keçirilməsi nəzərdə tutulur. Azərişıq rəsmisinin sözlərinə görə, borca görə elektrik enerjisinin təchizatı dayandırılmış, abonentlərin borc ödənilmədən şəbəkəyə öz başına qoşulması, elektrik enerjisinin talanması və elektrik enerjisindən qanunsuz istifadə sayıldığından belə hallara yol vermiş abonentlər barəsində qanunvericiliyə uyğun olaraq ciddi tədbirlər görüləcək.